Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Əli bəyli mütəmadi olaraq ölkə gündəmini müzakirə edirik. Bugün də ölkə gündəmində olan bəzi məsələləri müzakirə edəcəyik. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Əli bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Əli bəy, ölkədə kadr dəyişikliyi gedir və bunun son nümunəsi kimi bəzi rayonların, belə deyim, yer dəyişməsi, icra başçılarının yer dəyişməsi baş verdi. Müxtəlif icra başçıları gəldi, köhnələr yenisi ilə əvəz olundu və dəyişdirildi. Bu dəyişdirilməyə və yenilənməyə sizin münasibətiniz? Mən fikrimcə, bir halda ki, oradan sual verdiniz. Mənim fikrimcə bu kadr rokirovkaları uzun müddətdə aparılır və bu yenilik deyil. İcra başçılarının yerlərinin dəyişdirilməsi praktikası mövcud hakimiyyətin idarəçiliyi dönəmində daim olub. Bir qayda olaraq kadr bazasının içərisində olan adamların qovluqlarının yeri dəyişir, bir rəfdən o biri rəfə qoyulur. Bütövlükdə bu icra hakimiyyəti strukturlarının bir yeniliyə gətirib çıxaracağı addımlarının olmaması ilə nəticələnir. Biz illərdir bunun şahidiyik. Hətta rayonlarda gərginlik yaradan adamlar belə, ixtişaşlara səbəb olan icra başçıları belə sonradan müxtəlif nazirliklərdə gözü görünməyən yerlərdə yerləşdiriblər. Bir qayda olaraq mövcud hakimiyyət öz komanda üzvlərini cəzalandırmır, sanki bir cəzasızlıq şəraiti var. Bu kadr dəyişikliklərindən də mən bir şey gözləmirəm. Əslində, misal üçün, Yasamal rayonu icra başçısının yerinin Suraxanı rayonuna dəyişdirilməsi həmin adamın təfəkküründə, həmin adamın idarəçiliyində nəyi dəyişə bilər? Mən təsəvvür edirəm. Gələn kimi də qalma-qala imzalandı. Hə, gələn kimi də bildiyim qədər bu nepotizmin bariz nümunəsi. Öz bacısı oğlunu, sürücü bacısı oğlunu gətirib köməkçi eləyib. Bir söz bu hakimiyyətin nümayəndələrinin bir qaydasıdır. Əvvəl öz sürücüsünü bu adamlar gətirib general eləyirlərsə başqa sahələrdə və yaxud da ki, tərəzi çəkənini, qapancısını gətirib yüksək vəzifəyə qoyurlarsa, bu hakimiyyətin tribalik düşüncə tərzinin əlamətləridir. Bundan qurtulmaq lazımdır, prinsipləri dəyişmək lazımdır. Misal üçün, bu icra başçılarının dəyişməsi zamanı baş verən prezidentlə görüşdə mükalimələrə də mən diqqət eləməyə çalışıram. Dünən, misal üçün, Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədrini prezident Əliyev qəbul etmişdi. Sanki əvvəldən hazırlanmış suallar, əvvəldən hazırlanmış cavablar kimi bir mükaliməyə şahidlik etdim. Bu cür və yaxud da ki, ondan əvvəl olan zaman bu icra başçılarının dəyişdirilməsi proseduru zamanı prezidentin bir vaxtda 4-5 icra başçısını qəbul etməsi törəninə baxdım. Bilirsiniz, əslində mənim fikrimcə bu yer dəyişmə heç nə verə bilməz məsələsini qoyduq kənara, burası aydındır. Və bu praktika yeni deyil, əvvəl də olub. Sadəcə olaraq prezidentin o adamlara tapışırıq mərasiminə şahidlik etmirdi. İndi bizə törəndə dəyişikliyi budur. Biz cəmiyyət olaraq buna şahidlik eləyirik. Yenə burada bəzi sünniliklər var. Mən, misal üçün, sual vermək istəyirəm ki, həmin görüşdə bu yeni icra başçıları və yaxud da ki, yeni köhnə icra başçıları nəyi mütəmadi olaraq yazırlar gündəliklərini anlaya bilmirəm. Yəni, müasir dövrdür, müasir dünyadır, prezidentin çıxışı da, onun tövsiyələri də, onun tapışırıqları da televiziyada Azərtac vasitəsilə yerləşdirilir, dövlət televiziyalarında nümayiş etdirilir. Mən anlaya bilmirəm, bu adamlar oturub televiziyadan bu məlumatlara yenidən baxa bilmirlər. Və yaxud da ola bilər, sənə aid olan hər hansı bir tapışırığı qeydiyyatına aparasan. Bu vacibdir, çünki qeydiyyat məsələsi yaddaşın yaxşı olması üçün iş zamanı, o verilən tapışırıqlar icraləmişsə, bu yaxşı praktikadır. Amma sanki bir orta məktəb və yaxud da ki, ali məktəb tələbəsi kimi, şagirdi kimi hər ağızdan çıxan sözü
fasiləsiz olaraq yazmaq əslində həmin verilən tapşırıqlara diqqətsizliyə gətirib çıxara bilər. Hər yazılan şey insanın beyninə həkk olunmaya bilər, sonra oxuyanda yaddan çıxa bilər, dərk eləməyə bilərsən. Bu praktikaya süniliyə son vermək lazımdır. Başqa bir mənim mövqeyim nə ilə bağlıdır? Mən hesab eləyirəm ki, icra başçılarına verilən tapşırıqlar daha çox həmin rayonun spesifikası və xüsusiyyəti ilə bağlı olmalıdır. Prezident tapşırıq verən zaman və gələcəkdə ümumiyyətcə, əgər dəyişiklik eləmək istəyirsə ölkədə, təfəkkürümüz dəyişirsə, biz rayonların xüsusiyyətindən irəli gələn, spesifikasından irəli gələn tapşırıqlar verməliyik. Hər bir icra başçısına sınaq müddəti verilməlidir. Daxili və xarici investisiyaların cəlbi ilə bağlı nə vaxta qədər dövlət bölgələrə investisiya yatıracaq, pul ayıracaq. İndi mən sizə bəzi inzibati ərazi vahidlərimizin iqtisadi vəziyyəti barədə məlumat verəcəm. Mən gətirmişəm o qrafikləri özümdən. Baxın, Azərbaycanda Bakı şəhəri gəlir nöqteyi nəzərindən 7 milyarda yaxın, yəni inzibati ərazi vahidlərinin gətirdiyi gəlirin təxminən 93%-ni təşkil edən bir gəlirə malikdir. Azərbaycan iqtisadiyyatının qeyri-bərabər təşkil olunması, qeyri-bərabər formalaşdırılması bu cür eybəcə bir mənzərəyə gətirib çıxarır. Azərbaycanda dotasiyayla yaşamayan inzibati ərazi vahidləri Sumqayıtdır, Gəncədir, Abşerondur, Xaçmazdır, İmişlidir, Mingəçevirdir, Şəkidir, Şirvandır, Lənkərandır, Qəbələdir, Tovuzdur, Quba, Şəmkir, Yevlax, Bərdə, Naftalan. Bu birinci cədvəli qoyarsınız efirə, bu cəmiyyət görsün ki, Azərbaycanda inzibati ərazi vahidləri hansı iqtisadi fəaliyyətə malikdirlər və dediyim ki, ümumiyyətcə bölgələrə 100 milyard dollara yaxın vəsaitin yatırılmasına baxmayaraq, Azərbaycanda yenə də gəlirin 93%-i paytaxtın üzərinə düşür. Paytaxt vergi ayrılmaları ilə, verdiyi gəlirə görə, mənfəət vergisinə görə ölkədə inzibati ərazi vahidlərin coğrafi olaraq 93%-ni təşkil edir. Budur, bunu tapşırığı vermək lazımdır ki, yaxın nə vaxta qədər Bakı öz çinində bütün Azərbaycanın iqtisadi yükünü daşıyacaq. Dünənləri yenidən bu Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri ilə görüşən zaman prezident müəyyən tapşırıqlar verdi. Bu tapşırıqlar sırasında Naxçıvana görüləcək işlərlə bağlı tapşırıqlarla yanaşı ayrılacaq vəsaitin məbləğini dedi. 300 milyon yenidən Naxçıvana vəsait ayrılır. Yəni, başqa rayonlar da var bu cürə. Misal üçün, mənə elə gəlir ki, Qax, Azərbaycanda Qaxın, Zaqatala rayonunun, Oğuzun, Balakənin burada göstərildiyi kimi ikinci cədvəldən dotasiya ilə yaşaması sadəcə olaraq gülüncdür. Azərbaycanın dilbər güşələridir. İndi Şəki biraz özü-özünü təmin eləyə bilir. Onun gətirdiyi gəlir təxminən 25 milyon manatdır. Ancaq o Şəki üçün də, Şəkinin potensialı üçün də çox aşağı rəqəmdir. Turistik zona. Turistik zonadır, gözəl məkandır, istəyir bu qonşu rayonlar olsun, Qax olsun, Oğuz olsun, Balakən olsun. Bunlar cənnəti məkanlardır. Burada həmin rayonların dotasiya ilə yaşaması, dövlət büdcəsindən həmin rayonlara vəsait ayrılması sadəcə olaraq Azərbaycan iqtidarının yaratmazlığından başqa bir şey deyil. Qayıdıram fikrimə ki, Azərbaycanda icra başçıları təyin olunan zaman açıq şəkildə olaraq sınaq müddəti qoyulmalıdır və tapşırıq verilməlidir ki, yerli iqtisadiyyatın qaldırılması, ora daxili və xarici investisiyaların cəlbi ilə bağlı icra başçıları iş görməlidirlər. Bunlar örgənib də harınlığa, Azərbaycanda neft çıxarılır, satılır, sonra buradan dotasiya verilir. Nəyə görə rayonlara dotasiya verilməlidir? Nəyə görə orada turizm inkişaf etdirilməlidir? Qədəbəy dilbər göşəsi də Azərbaycandan. Orada dağ turizminin inkişafı mümkündür. Yapışıblar ancaq Qusardan. Qusarda qış turizmini inkişaf elətdirmək ilə bağlı bir proqram həyata keçiriblər. Yerə göyü sığmırlar. Azərbaycanın istəyir Zaqatalası olsun, istəyir Balakəni olsun, istəyir Oğuzu olsun, gözəl məkanlardır, burada turizmi inkişaf elətdirmiyorlar. İndi bu ərəbləri gətirib yığıblar paytaxta. Aparın, görməyiblər, səhrada yaşamış adamlardır, bunların gözü oxşasın, görsünlər yaşıllıq nədir, görsünlər dağ nədir, görsünlər meşə nədir. Bu, onları daha çox cəlb eləyir. Yəni, ölkə iqtisadiyyatına yanaşmanın tərzi bu cür olmalıdır və əgər bir icra başçısı ki, rayonlara dotasiya cəlb eləyə bilmir, daha doğrusu investisiya cəlb eləyə bilmir, o adamın icra başçısı işləməyin yeri yoxdur. Ona görə də hakimiyyət öz kadr potensialını genişləndirməlidir. Bu, həm Həsəni çıxar, Hüseyni yerinə qoy, Hüseyni də apar, Vəlini yerinə qoy, bu ilə məsələ həll oluna bilməz. Baxın, ikinci cədvəldən açıq görsənir ki, Azərbaycanda bu dotasiya ilə yaşayan rayonların sayı həddən artıq çoxdur və bu rayonlar
Azərbaycan iqtisadiyyatına yükdən başqa bir şey deyil və qayıdıram sizin o sualınıza ki, icra başçılarının dəyişdirilməsi cəmiyyətin aldadılmasına xidmət etməli deyil. Əksinə, Azərbaycanda icra başçılarının təyin olunması həmin bölgənin qaldırılmasına, həmin bölgənin inkişafına səbəb olmalıdır. İndi bu yasamalı yeni icra başçısı təyin ediblər. Mən işlədiyimə görə yenə də bu əhalinin şikayətlərindən qaçır, gizlənir, söz cavab verə bilmir. Elə o sualı verəcəydim. Dünən şəxsən mən özüm orada oldum, həmin hadisədə orada idim və onun çıxışını dinlədim. Belə bir sual verildi ona ki, biz də zaldan verilən sualı cavab vermədi, ötəri keçdi üstündən. Sən deputat olanda bir şey eləmədin yasamal üçün, icra başçısı olanda nə edəcəksən? Yəni, heç qoyun o cəmaatın sual verməsini. Bu adam 4 ildə deputat seçilib. 4 illik deputat fəaliyyətinə malikdir. Onun parlamentdə hər hansı bir məsələ qaldırması ilə bağlı bir aksiyaya şahidlik etmişik, hər hansı bir təklifə şahidlik etmişik. Yəni, burada kadranın seçilməsində də təşəbbüskarlıq əsas götürülmür. Narahat edici fakt budur. İcra başçısı mövcud qanunvericilik çərçivəsində rayonun birinci şəxsidir. Əslində, belə olmalı deyil. Biz bələdiyyə seçkiləri mərhələsini yaşayırıq ölkədə. Bələdiyyələrin statusu yüksəldilməlidir. Rayonlarda əhalinin seçdiyi adam rayonun birinci şəxsi olmalıdır. Bəli, prezidentin qərarlarının, sərəncamlarının, ölkə qanunlarının yerdə işləməsi üçün onun təmsilçiləri yerdə ola bilər. Bu halda icra başçıları orada təmsilçilik funksiyası yerinə yetirə bilərlər. Amma bələdiyyələrin maliyyəsi yoxdursa, vergi yığım imkanları mövcud deyilsə, bələdiyyələrin əmlakı mövcud deyilsə, bələdiyyələr nə formada fəaliyyət göstərə bilər? Ona görə də ölkədə bütövlükdə həm qanunverici bazı, həm bu vəzifə bölgülərinə, həm bu dövlət qurumlarının, özünü idarə qurumlarının arasındakı səlahiyyət bölgüsünə ciddi diqqət yetirmək lazımdır. Məsələn, bizim partiya bələdiyyə seçkilində iştirak etməmək barədə qərar verdi. Ayın 10-da bizim məclisimiz olub, ayın 10-da biz bu qərarı qəbul etmişik. Qərarın qəbulu zamanı arqumentlərdən ən ciddisi bələdiyyələrin statusunun olmamasıdır. Hamı bilir ki, bələdiyyə üzvləri rüşvət torpaq satmağa gedir, rüşvət toplamağa gedir və əslində xalqın iradəsi ilə toplanmır. Biz bunun əleyhini, ona görə bizim partiya bu aksiyalarda iştirak edə bilməz. Mən elə seçkinin saxta keçiriləcəyini, Məzar Pənahovun praktikasında yenidən bələdiyyə seçkilərinin saxtalaşdırılacağı barədə fikirlər bildirmək istəmirəm. Bunlar öz yerindədir. Bizim bu prosesə etimadımız yoxdur. İndi mən rayonlarda qurumlarımızdan aldığım məlumat belədir ki, indi nümayəndələri oturub icra hakimiyyətlərinin, Yeni Azərbaycan Partiyasının yerli nümayəndələri adamları siyahıya almaqla məşğuldurlar ki, sən bu kənddən bələdiyyə olacaqsan, sən bu kənddən bələdiyyə olacaqsan. İndi adını çəkmək istəmirəm. Bu günlərdə telefonuma bir zəng gəldi, açdım. Dedi ki, mən filan rayonun Yeni Azərbaycan Partiyasının icra katibiyəm, yoxdur, aparat rəhbəriyəm. Yəni, yerini keçmiş Ramiz Mehdiyev. Belə ərklə də zəng elədi ki, sizin bu rayonda üzvləriniz var, filan bələdiyyələrə gedə bilərlər. Dün biz bələdiyyə seçkilində iştirak etmirik. Gördüm ki, bu adam bizim nümayəndələrin bələdiyyələrdə təmsil olunmasında maraqlıdır. Çünki hakimiyyət legitim bələdiyyə seçkilərinin keçirilməsində maraqlıdır. Yəni, biz burada iştirak eləyə bilmərik. Ölkədə nə vaxta qədər ki, hər şey formal xarakter daşıyacaq, hər şey sünili çərçivəsində həyata keçiriləcək, biz orada iştirakçı ola bilmərik. Ona görə də bizim istəyimiz ondan ibarətdir ki, icra başçılarının təyinatında formallıqlar aradan qaldırsın, sünililər aradan qalsın, bu yalancı yazmalar aradan qalsın, müasir dövrdür, internet dövrdür. Mən oturub otağımda dünyanın istənilən yerinə, nöqtəsinə müdaxilə eləyə bilirəm. Oturur, prezident onu qəbul olun, dinlənməkdən tapşırıqları dəqiq icra eləməkdə oturur, orta məktəb şagirdi kimi yazır. Kimə lazımdır bu? Güya bu həmin adama sayğı nümayişidir, qətiyyən. Sovet hökumətindən qalmış formallığın bariz əlamətidir, bunu da dəyişmək lazımdır. Nə yazırsan orada? Sən hələ bir fikirləş gör, sənə nə tapşırıq verilir? Gör, tapşırığının öhdəsindən gələ biləcəksən, yoxsa yox. İlap elə prezidentlə hər dəfə görüşə bilmirsən, sual ver ona ki, mənə göndərirsən sonra, mən hansı işləri görməliyim, konkret rayonda hansı prioritetlər var? O daha səmimi olar. O daha səmimi olar, daha inandırıcı olar. Yəni, bu sünnilikdən qutarmaq lazımdır. Sünniliyi ölkəni gətirib dirəmişsiniz böhrana. Bütün sahələrimizdə böhrandır. Hər bir məsələmiz böhran içərisindədir. Bundan çıxmağın yolu ölkəyə səmimi mesajların verilməsi və səmimi münasibətin göstərilməsidir mənim fikrimcə. Əlbəttə, siz də qeyd etdiniz dünənləri Sovetski sakinlərinin kompensasiya barədə aksiyası, kiçik aksiyası keçirildi. Bu sosial bir məsələdir və sosial belə deyim, gərginlikdən, sosial vəziyyətin pisləşməsindən yaranan bir hadisədir və bu hadisələrdən biri də pensiyaların artımı, maaşların artımı məsələsidir. Belə deyim, pensiyaların artımının iqtisadiyyatımız üçün, büdcə üçün və insanlar üçün hansı fəsadları ola bilər?
Ümumilikdə mən sizə bir məsələni deyim, bu çox ciddi siyasi məsələdir. Çox ciddi siyasi məsələdir. Görürsünüz ki, 15 il idarəçiliyi dövründə bir hakim komanda, mən İlham Əliyev dönəmini nəzərdə tuturam, Azərbaycan xalqının nə təqaüdü, nə minimum əmək haqqı, nə orta aylıq əmək haqqı, digər sosial göstəriciləri yerində olmadığı vaxtı birdən-birə ilin içərisində bir neçə maaş artımına gedir. Bu hamısı onu göstərir ki, Azərbaycan iqtidarı anlamağa başlayıb ki, Azərbaycan xalqı bu hakimiyyətin idarəçiliyinə etiraz etməyə başlayıb. Biz müxalifət olaraq bu etiraz dalğasını gücləndirməliyik. Deməli, praktika göstərir ki, Azərbaycan müxalifətinin cəmiyyətə maarifləndirici fəaliyyəti, cəmiyyətin bu maarifləndirmə fəaliyyətinin içərisində oyanması, hadisələrə düzgün qiymət vermə imkanları hakimiyyətin cəmiyyətə münasibətini dəyişib. Düzdür, hakimiyyət özünü belə göstərir ki, biz müxalifətin dediyinə görə yox, biz ölkədə oyanmaya görə yox, özümüzün istəyimizdən irəli gələn addımlar atırıq. Qoy elə də təqdim eləsin, biz buna etiraz etmirik. Amma cəmiyyət bilməlidir ki, bu edilənlər xalqın oyanışına və etirazına görədir. Mən heç vaxt şəxsən xeyirdə, şərdə, ictimai nəqliyyatda, müəssisələrdə Azərbaycan iqtidarının ünvanına indiki qədər kəskin danışılmasına şahid olmamışdım. Və bu proses getdikcə dərinləşir. Cəmiyyət internet televiziyalardan, alternativ informasiya mənbələrindən məlumat aldıqca, ölkədəki vəziyyət dəyişməyə başlayacaq. Bax, mən bir rəqəm gətirmişəm, indi gözüm sataşdı ona. Azərbaycan Respublikasının ictimai televiziya və radio yayımlarına növbəti üçün 32 milyondan artıq 33 milyona yaxın vəsait ayrılıb. Azərbaycan cəmiyyəti uzun illərdir bu dotasiyayla yaşayan televiziyalardan informasiyalı və bu televiziyalar cəmiyyəti yuxuya veriblər. İnternet televiziyalarının alternativliyin əmələ gəlməsi ilə, rəqabətin ortaya çıxması ilə Azərbaycan iqtidarı cəmiyyətə doğru addımlar atmağa başladı. Deməli biz hakimiyyətin buna qarşı atılan bu addımlarını sürətləndirməli, intensivləşdirməli. Bunun üçün nə lazımdır? Cəmiyyət siyasi proseslərdə, ictimai proseslərdə fəal olmalıdır. O cümlədən bu kompensasiya məsələsi də, o sırada olan məsələdir. İnsanlar müqavimət göstərməlidir. Bir dövlətdəki, bir cəmiyyətdəki insanların mülkiyyət haqqı mənimsənilir. İnsanlar evdən qovulurlar. Özdə bu daha çox Sovetski əhalisinə qarşı, köklü Bakı əhalisinə qarşı həyata keçirilən amansız aksiyadır. Bunun siyasi ciddi kökləri var. Bu cəmaati şəhərin mərkəzində 100 illərlə yaşanmış insanları dağıtmaqdan başqa siyasi məqsədlərə xidmət edən addımdır. O adamların dədə-baba mülklərinin əlindən alınaraq, yerinə qəpik verilərək, qəpik quruş verilərək ölkənin paytaxtının mərkəzindən köçürülmə aksiyasıdır. Bu siyasi məqsədlərə xidmət edən, bu regional təfəkkürlə yaşayan hakimiyyətin Bakının köhnə əhalisinə qarşı, köklü əhalisinə qarşı həyata keçirdiyi soyqırım siyasi aksiyasıdır. Başqa bir şey deyil. Sual edirəm, dollar 78 qəpikdə olanda həmin insanlara 1500 manat kompensasiya verilirdi. İndi də həmin insanlara 1500 manat kompensasiya verilir. O vaxtı əgər o 1500 manat 2000 dollara yaxın vəsait edirsə, indi bu 1500 dollar 900 dollardan aşağıdır, 870-850 dollar. Əgər 1500 manat verilərsə, mən bildiyim qədər orada köməkçi sahələrə 1200 manat, 100 manat verilən sahələr var. Yardımçı sahələrə, insanların o saxlanc yerlərinə 700 manat, 800 manat, mətbəxlərinə 700-800 manat təklif edirlər və bunu polisin iştirakı ilə həyata keçirirlər və insanların doğal hüququ, Allahdan verilən hüququ, mülkiyyət hüququ əllərindən alınır. Hakimiyyət bu praktikaya son verməlidir, dayandırmalıdır bu aksiyanı. İnsanlar şəhərin paytaxtının mərkəzində 100 illərlə yaşamış Bakı sakinləri haqq edirlər ki, o oranı tikəcək adamlardan öz istədikləri məbləği alsınlar. Bu nə olan şeydir? Cəmaatı gəlirlər, zorla evindən çıxarırlar bayra, indi yeni icra başçının fəaliyyəti dönəmində olur. Bu da dəyişiklik dedikləri, bu da islahat dedikləri. Köhnə başçı deyil, təzə başçı gəlib alanda bu mülkiyyəti, bu olur islahat. Buna etiraz eləmək lazımdır və o etiraz bildirən əhali də düz eləyir, etiraz eləyir. Onların mülkiyyətidir, dadababa mülkiyyəti və bəzi hallarda həmin mülkiyyət tarixi abidələr statusuna malikdir. Həmin insanların 100 illərlə sənəd sahibliyinə baxmayaraq, o ərazinin, o torpağın da onlara sahibliyinə baxmayaraq, o həyat yanı sahələrə heç pul verilmirlər bunlar. Veriblər quldurlara bu tikinti sahəsini, ağıllarına gələn elib insanların mülkiyyət hüququnu əlindən alırlar.
Pensiya artımı məsələsinə gəlib bəzi məsələlərə toxunmaq istəyirəm. Pensiya artımı, bilirsiniz ki, indi Azərbaycanda 1 milyon 200 minə yaxın təqaüdçü var. Onların son artıma qədər onların aldığı orta aylıq təqaüd məbləği 220 manatdır Azərbaycanda. Hamı bilsin bunu. İndi göyə qaldırmaq niyyətləri var. İndi maraqlı başqa bir detal var. Əgər bir təqaüdçünün, daha doğrusu pensiya yığımı istənilən işləyən adamın dünənə qədər minimum pensiya məbləğinə yığım 15.800 manat civarında idisə, 16 minin altında olan bir rəqəm idisə, bu minimum təqaüd məbləği qaldırıldıqca, misal üçün dəlliyin, misal üçün vöyünlə işləyən sürücünün, misal üçün öz fəaliyyət göstərən hər hansı bir başqa çəkməçinin pensiya fonduna ayırması, əgər 50 manat idisə əvvəl ayda, o da həmin 25 il ərzində o pulu yığa bilmirdi, 15.800 belə yığa bilmirdi. İndi bundan sonra həmin məbləq qalxacaq. Bu o deməkdir ki, bir tərəfdən təqaüdlərin artılması xoş hal olduğuna baxmayaraq, müsbət hal olmasına baxmayaraq, işləyən əhali üçün, xüsusən fərdi fəaliyyətlə məşğul olan əhali üçün bu böyük yükə çevrilir. Yəni, dəllik hansı qazanca malikdir ki, o ayda 80 manat, 100 manat məbləğində sosial ayırma həyata keçirsin. Yəni, belə fəsadlarına gəlib çıxacaq bunun. Baxın, Ermənistan həmin sosial yığımları ləğv edib. Dövlət, heç nəyə olmayan Ermənistan dövlətin xərcini dövlətin üzərinə çəkib bu xərci. Orada fərdi iqtisadi fəaliyyətlə məşğul olan insanlar, orada müəssisələr, orada özəl sektor bu yardımla, bu yığımlardan azad olub. Azərbaycan dövlət büdcəsinə həmin yığımların məbləği 4 milyard manata yaxındır. Bunlar tikintiyə bu il üçün xeyli ondan artıq vəsait cəlb edirlər. Ümumiyyətcə, kapital, əsaslı kapital qoyuluşları 5 milyardın altındadır. Ümumiyyətcə, tikinti sahəsində 5 milyard 900 milyona yaxın ümumilikdə pul cəlb edəcəklər bu illəri də. Yəni, uşaq pulunu verməyə çıxır həyəsizcasına bu müvafiq adam, o sahil baba deyir ki, biz uşaq pulu verə bilmərik. Niyə verə bilmirsiniz uşaq pulu? 3 milyondan biraz artıq vəsait eləyir. 3 milyarddan bir qədər artıq vəsait eləyir. Niyə Azərbaycan cəmiyyəti uşaq pulu almamalıdır? Niyə bu uşaqlarımız, gələcək nəslimiz, hökumət onsuz da buraxıb bunları taleyin ixtiyarına? Valideynlər eşsiz, valideynlər onsuz da çətinlik çəkirlər uşaqları salmaq. Dövlət niyə orada iştirak etməməlidir? Necə olur, oğlan uşağın 18 yaşı tamam olan ki, qolundan topa parıb basırlar səngərə? İşləməyə başlayan kimi başlayırlar ondan vergi almağa. Bəs bu vergi verəcək, bu gələcəkdə dövləti qoruyacaq əskər qismində insan, dövləti inkişaf elətdirəcək nəsil niyə bu dövlətdən bir himayə almamalıdır? Onsuz da bunların valideynlərin haqqını yiyirsiniz. Onsuz da bu valideynləri, bu insanları nə işləyə bilirlər, nə dolana bilirlər, nə də gələcəyə bir ümidləri var. Hələ üstəlik bir bu şaxılını da qadağan edirsiniz. Məsuliyyətsiz adamları gətirib vəsfə başına qoyanda bu cür olur. Yeni ilin dövlət büdcəsinin strukturuna baxıram. Elmə 193 milyon pul ayırıblar yenə də cəmi. Prezidentin şəxsi fondunu ləğv eləmədilər, 300 milyon manat ona ayırıblar sərəncam verməyə. Əslində, mən sizə bir məsələni də deyim, 5 milyard 900 milyon, ona görə mən deyirəm ki, 5 milyard 600 milyon Azərbaycanda əsaslı kapital qoyuluşuna ayrılıb. Yəni, burada həm tikinti sektorudur, həm başqa rayonlara qoyulacaq vəsaitdir. Bunun hamısı haqqında sərəncam onsuz da prezident verir. Prezident 6 milyarda yaxın vəsait haqqında sərəncam hüquqına malikdir. Niyə belə olmalıdır? Bir nəfərə sərəncam bu cür səlahiyyətlərin verilməsi ölkəni bu halı gətirib çıxarıb. Trump Amerika Birləşmiş Ştatlarında Meksika ilə seçki öncəsi bir öhdəliyi vardı, sərhədin tikilməsi, bariyerin tikilməsi haqqında qərar vermişdi. Parlament ona vəsait vermədi. Vermədilər, müzakirələrdilər, kongresini vermirik pul, ayırmırıq. Azərbaycanda prezident istədiyi şəkildə vəsait haqqında sərəncam verir. 300 milyon manat vəsaitin prezidentin şəxsi fondunda olması bu ölkədə disbalans yaradan bir məsələdir. Mən partiya sədriyəm, o da partiya sədridir. Bizim partiyanın fəaliyyət göstərməyinə bu dövlətdən 1 manat pul ayrılmır. 1 manat pul ayrılmır. Başqa partiyanın sədrinə prezident olduğuna görə 6 milyard sərəncam hüququ verilir vəsaitə. Nəyə görə belə olmalıdır? Nəyə görə Azərbaycanın partiyalar arasında bu cür ayrı seçkilik olmalıdır? Bizi seçkiyə buraxmırlar, bizə dövlətdən yardım vermirlər, bizi mövcud olmağımız üçün texniki imkanlar yaratmırlar, şərait yaratmırlar. Üstə gəl, bu cür qeyri-bərabər şərait yaradılır. Olmaz bu, yol verilməzdir. Dövlətin alt yapısı onun siyasi sistemidir. Nə vaxta qədər müxalifət dışlanacaq, nə vaxta qədər müxalifətə yuxarıdan aşağı baxılacaq. Bugünkü müxalifət, bu hakimiyyət istəyir, bunu istəmir, fərq etmir. Onsuz da iqtidarın nümayəndəsi olacaq bu müxalifət. Kimsə? Nə vaxta qədər bir qrupun arasında bu vəzifə bölünəcək? Qətiyyən elə deyil. Proses də onu göstərir ki, Azərbaycan iqtidarının uzun müddətdə hakimiyyətinə son veriləcək. Baxın, nəticə çıxartmaq lazımdır. Gördünüz Boliviyada necə qovdular prezidenti?
Bir gün içərisində qaçdı getdi Meksikaya. Bu istənilən dövlətdə bu hadisə baş verə bilər. İranda, Gürcüstanda da artıq. İrandakı, Gürcüstandakı hadisələrdən nəticə çıxarsınlar, bütün dövlət bundan keçir. İspaniyadakı hadisələrə baxsınlar, Kataloniya hadisəsinə baxsınlar, başqa Fransadakı hadisələrə baxsınlar, Hong Kongdakı hadisələrdən nəticə çıxartsınlar. Hong Kongda ümumiyyətcə tələbələrlə polis arasında bu müharibə şəraitində mövcuddur həmin dövlət. Bu, Azərbaycanda arzu olunmayan inkişaf ssenarisidir. Mən onun əleyhinəyəm. Amma hakimiyyət də bu kafanı dəyişməlidir, düşüncə tərzini dəyişməlidir. Dünən, keçən il güzəşdə getdikləri ildə, harada ki, məcburən güzəşdə gedirlər, buna baxmayaraq növbəti ildə eyni mənzərə yaranır yenə də. Dövlət büdcəsinin strukturu eyni vəziyyətdə saxlanılıb, eyni ayrılmalardır. Dövlətin idarə olunmasına 4 milyarda yaxın vəsait ayrılıb. Müdafiə xərcləri ilə dövlətin digər xərcləri həddən artıq böyük faizlə əks olunub. Deməli, baxın, elmə qoyulan xərc o qədər azdır ki, bizim bu segment bölgümüzdə, 3-cü cədvəldən açıq görsənir bu, segment bölgümüzdə 0% göstərilir. Bu, belə ola bilməz axı. Dövlət borcunun ödənilməsinə 5% pul ayrılır. Özdə bilirsiniz də bu dövlət borcunun ödənilməsi bu yenə də şirkətlər, dövlət şirkətlərinə bu illəri də ayrı-ayrı vəsaitlər ayrılır. Və bu vəsaitlərin ayrılmasının məqsədi həmin yenə də müxtəlif dövlət qurumları hansı ki fəaliyyət göstərə bilirlər, onları saxlamaq üçün yenə də vəsait ayrılır. Bu Bakı metropolitenində Azərsudur. Azərsuya yenə də bu illəri 38 milyon manat pul ayrılıb. Belə ola bilməz axı. Metropolitenə 40 milyon manat pul ayrılıb. Dəmir yollarına 8 milyon, 9 milyona yaxın vəsait ayrılıb. Nəyə görə dəmir yolu ildən ilə dövlətdən vəsait resurs almalıdır? Bu, dövlət şirkətlərinin rəhbərliklərini dəyişmək lazımdır. Bu, köhnə təcrübədir ki, hər ilin əvvəlində bunlara dotasiya ayrılır. Sokara dotasiya ayrılır. Sokar Azərbaycan iqtisadiyyatının lokomotividir. Ona hər il biz dotasiya ayrılır. Neft fondundan, Milli Bankdan, həm də dövlət büdcəsindən. Keçən il 450 milyon idi Sokara ayrılan vəsait. Bu illəri görmürəm mən həmin vəsaiti. Yenə də Azərpoçta, Azərbaycan Hava Yollarına, dediyim kimi, İstilik Təhsilatı və İctimai Televiziya və Radio Yayımları şirkətinə xeyli sayda vəsait ayrılır. Bu dotasiyon düşüncədən imtina edilməlidir. Azərbaycanın vəsaiti deyirlər ki, uşaqlara verməyə pul yoxdur. Ayırmayın da bunlara pul. Niyə ayırırsınız? Tamamilə yararsız idarəçilikdir burada. Bunlar adamlar içəri getməlidirlər. Bunlar adamlar həbs edilməlidirlər. Azərbaycan xalqının vəsaitini dağıtdıqlarına görə. Uşaq pulu verilməlidir. Biz bu mövqeyimizdə qalırıq. Əgər 100 manat hər uşağa pul ayırlarsa, Azərbaycanda cəmi il ərzində veriləcək pulun məbləği 3 milyard yarıma yaxın vəsaitdir. Ayırmasınlar tikində uşaqlarımız gələcəyimizdir biz. Nə vaxta qədər divar qaşıyacaqlar, nə vaxta qədər yolları söküb təzədən tikəcəklər, dayandırsınlar da bu işləri. Lazımdır, bizə gələcək nəslimiz lazımdır. Olan sağlam yetişməsi, böyüməsi, təhsil alması lazımdır. Gürcüstan məktəbə gedən uşağa kompüter verir, Azərbaycanda məktəbə gedən uşağa heç nə vermirlər. Belə olmaz axı. Bu düşüncədən qurtulmaq lazımdır. Təşəkkür edirəm, Əli bəy. Siz də sağ olun üçün bəy. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev idi. Sağ olun, salamat qalın.